Alimlər ölümcül virusa qarşı peyvəndin sınaqlarına ilk dəfə olaraq insan üzərində başlayırlar. Marburg virusu Ebola ilə eyni ailədəndir və 1967-ci ildə aşkar edilib. Böyük Britaniya Səhiyyə Təhlükəsizliyi Agentliyi tərəfindən yüksək nəticəli yoluxucu xəstəlik kimi siyahıya alınan virusa qarşı hazırda təsdiqlənmiş peyvənd və ya müalicə vasitəsi yoxdur. İndi tədqiqatçılar Oxford Universitetində Marburg peyvəndinin dozasını almaq üçün 46 könüllü axtarır. Oxford vaksin qrupu peyvəndi 18-55 yaş arası insanlar üzərində sınaqdan keçirməyə çalışacaq. Bu sınaqlar gələcək epidemiyalardan qorunmaq üçün və təhlükəsiz effektiv peyvəndin hazırlanması üçün ilk addımdır deyə müəlliflər bildirir.